Sahte seçkilərin ləğv olunmasını tələb edirik. Mərkəzi Seçki Komissiyasının önündə keçirilməsi planlaşdırılan aksiya öncəsi deputatlığa namizəd Mehman Hüseynov və Ülvi Həsənli polislər tərəfindən tutulub. Onlar Hacıqabul Kürdəmir yolunda sərbəst buraxılıb. Mehman Hüseynov buraxıldıqdan bir müddət sonra Facebook hesabında canlı yayım açıb. Həmin görüntüləri təqdim edirik. Dostlar, deməli biz hal-hazırda bu Hacıqabula bizi gətirib salıblar. Bilsəydim ki, belə polislərimiz bizi lük çəkində gəlib Kürdəmir Hacıqabul yolunda açsaydılar, Allahın özünün namizədliyimlə imtina eləyərdim mən. Ham baxırı, şax daxdırı, şax da yaşdı. Xizəklərimiz çatdı. Xizəklərimiz çatdı. Onda söz veriblər, deyiblər növbəti dəvə sizə xizək də verəcək. Rəsmən dostlara aparıb bizi hərəmizi bir yerdə salmışlar özdə. Biz 15-20 dəqiqə olar biz görüşmüşük. Bizi bir 10 kilometr məsafəndən atmışlar hərəmizi bir Kürdəmirin bir düzənliyinə. Hacıqabuldan kimsə etsin? Hacıqabuldan. Hoş, buradan seçilənə dağır olsun. Buradan seçilənə dağır olsun. Mənim haqqım yer, Etibar Əliyev kimi əqidəsini satan, ay özü də hörmət eləməyən, sənə görə mən gəlb Hacıqabul çöllüyündə donub, acından qırılıram burada. Ay mənim haqqım yiyən, ay saxtakar, ay özü də hörmət eləməyən, taq eləyin onu bura ki, ay əqidəsini bir mandata satan. Mehman Hüseynov burada Kürdəmirdə donur, Hacıqabul yolunda donur. Səndə kimidir, Ülvi kimidir, yox, Kemaləddin Qafarov, sənə də ağır olsun. Məhzahir Bənahov, sənə də ağır olsun. Saxta yoluna seçilənlər, hamısına ağır olsun. Biz hesab edirik ki, bizim aksiyamız başlamışdır. Başlamışdır. Biz öz etirazımızı son 2-3 saatda bildirdik. Dostlar soruşurlar ki, sizin paltarlarınızı alır. Paltarlar maşında qalıbdı. Qara evdə bizi maşına baskın eləyib, bizi oradan tutub apardılar. Heç imkan vermədilər ki, biz qutqanı salarımızı götürək. Nəsə lazım olan, nəsə əşyalarımızı götürək. Bizim nəhayət ki, Hacıqabul sakinləri səsimizi eşitdilər, dedi ki, qardaş, gəlin bir cüzə kəsək. Sağ ol, var ol. Minnətdaram. Minnətdaram. Gözəl. Burada ha. Beş. Heç nə dostlar, yəni son vəziyyət budur. Dostlar, MSK-ya gedin, MSK-nın binəsindən çıxmayın, qardaş. Yəqin deyib orada istə olar. Yaxşı ki, bizi yayda bura gətirdiklər. Yayda Kürdəmirə gətirsəydilər, işgəncə kimi bir şeydir. Bizim Hacıqabul sakinlərinə, Kürdəmir sakinlərinə böyük hörmətimiz var. Hamımızı sevirik, öpürük, möhkəm olun. Mübarizə belə şeydir. Yəni, burada əziyyətdə çəkməlisən, soyuqda donmalısan. İndi görək də bir dağ ayırırıq. Möhkəm olun. Sağ olun, dostlar. Təslim olmayın. Etirazınızı bildirin. Susmayın, bu saxtakarlara imkan verməyin ki, bizim haqqımızı yesinlər.